Salam əziz Azərbaycanlılar, sizə Almaniyanın paytaxtı Berlinə salamlayıram. Burada yol təmirindən danışmaq istəyirəm. Fikir verin, burada mən deməli bir 10 gündür bu yolu gəlib gedirəm. Görün, burada yol təmiri gedir. Fikir verin, görün, nətər səlqəli plasmasdan zabor çəkiblər. Fikir verin, yolda qoyublar yani. Bunların bu təmir işi, yəni heç kəsə müşahçılıq eləmir. Yəni, fikir verin, rahat da zamanı VSB-dən gəlir keçir. Baxın. Baxın, görürsünüz, bunlar işə gedənlərdir səhər-səhər, fikir verin. Bax, görürsünüz. Heç kimədə müşahçılığı yoxdur, bax biz. Amma bizdə kim bir dənə yolu balaca bir kanalizasiya düzəldəndə profka, millət, nə bilim, bir-birinin belinə çıxıracaq, bax. Fikir verin, gör nə qəşə səlqəli, bax. Bax, bağlıqlar hər tərəfi, oradan da yoldur, bax, işləyir, bax. Fikir verin. Burada VSB-t yoludur, bax. Bax, VSB-t gördüm, mən gəlirəm, çıxdı öz yoluna, fikir verin. Bax, nətər qayda qanun var, bax. Bax, bu cür gedir təmir, bax, burada, bax. Bax, heç kimədə müşahçılığı yoxdur, bax. Özləri bağlı öz işlərində görür. Bir vətəndaş da bunlardan şikayət eləyə bilməz. Yəni, bax, bizdə kimi deyil. Ya, balaca bir dənə yolu qazırlar, bir də beton tökəndə. Təsəvvürlə, 4-5 günlük iş aylarla orada pul yeyintiyə görə. Millət də əziyyət verilir. Bax, bu cür işləyir. Bax, əsl inkişaf budur. Çünki bilirsiniz burada niyə belə qayda qanundur. Çünki bunlarda demokratiya var, söz azadlığı var. Bax, bizdəki kimi deyil. Sağ olun, salamat qalın.